vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Vətəndaşlarımız tərəfindən bizə ünvanlanan şikayət məktubları əsasında komandamız problemi işıqlandıraraq onun həllini aidiyyəti qurumlara ünvanlayır. Amma bu dəfə bölgə müxbirimiz Rauf Əhmədov Quba şəhərində insanların həyatı üçün təhlükə mənbəyi olan piyada səkilərini lentə alaraq problemin aradan qaldırılmasında özü şəxsən təşəbbüs göstərib. Səkinin üstü ilə aparılan işıq dirəklərinin naqilləri sakinləri təhlükə ilə üz-üzə qoyub. Görüntülər Quba şəhərindəndir. Şəhərin Əliqulu Nərmanov, Fətəli xan və digər küçələrində illərdir eyni vəziyyət hökm sürür. Sakinlər deyir ki, bəzi hissələrdə naqillərin üzərinin açıq olması səbəbindən bir neçə nəfəri cərəyan da vurub. Qubanın küçələrinin 80%-i baxın açıq belə xətlərlə doludur. İnsanların həyatı üçün ciddi təhlükə törədir. Yağış anında Quba bu şimal bölgəsi olduğuna görə daima yağışlar yağır. İnsanların həyatı, mənim elə gördüyüm bu xət iki nəfəri vurub. Bax, mən Allah şahidiyəm. Bu yaxınlarda daha ürəyim dözmədi. Üstünə bu sarğı sarıdım ki, heç olmasa təhlükə belə soğuşsun. Xahiş edirəm bu barədə bir ölçü götürsünlər. Çox təhlükəlidir. Bir neçə dəfə demişim, bu kabelləri üstü açıqdır, üstü açıqdır, təhlükədir, qızıl deyil, yağış olanda daha da betər olur. Bir əncam qurum bularam, bir baxım bularam, bu üstü açıqdır, kabellər gidir. Bu kim baxacaq, kim eləməlidir bunları? Təhlükə saçan ərazilərdən biri Quba şəhər 3 nömrəli orta məktəbinin qarşısındadır. Bu da öz növbəsində şagirdlərin həyatı üçün təhlükə yaradır. Xətlər açıqdır. Burdan məktəb ətrafı xətlər uşaqlar üçün təhlükə yaradır. Yağış yağdıqda neçə dəfə burada insanları cərəyan vurduğunu görmüşük. Bağlansa daha yaxşı olar. Uşaqlar üçün həm də böyüklər üçün böyük təhlükə yaradır. Məktəb ətrafında böyük təhlükə yaradır. Üstü bağlansa daha yaxşı olar. Təhlükədir. Nə kimi təhlükəsi ola bilər? Cərəyan vura bilər. Yəni, təhlükə yaradır da balaca uşaqlara qarşı, böyüklərə qarşı. Şıq dirəklərinin və naqillərinin təmirinə cavabdeh olan Təmiz Quba Mənzil Kommunal İstismar Birliyindən bildirildi ki, problemin həlli istiqamətində artıq tədbirlər görülür. Tezliklə bütün Quba şəhəri ərazisində istismar müddəti başa çatan şıq dirəklərinin naqilləri yenisi ilə əvəz edilərək səkilərin altı ilə aparılacaq. 2012-ci ildə, 2013-cü ildə o xətlər buraxılmışdı oradan yer üstündən. O xətlər buraxılanda nəzərdə alınmışdı ki, o xətlər o baridor daşlarının, səki daşlarının qırağı ilə buraxılsın. Onların üstünə tamet döşənməli idi. O vaxtdan elə qaldı o məsələ, qaldı. Ona görə xətlər qalmışdı açıqda. İndi onlar çoxusu dəyişilməli 2013-dən uşaq istismar müddəsini çoxusu bitirib kabellər, işıq naqilləri. Ona görə yaxın vaxtlarda Əlqun Nərmanov küçəsini başlayacaq. İnşallah orada kraska vurulub dayaqlara, lampalar dəyişilib. Bir qalıb naqillər, bir də ki yerin altına bastırmaq. İnşallah yaxın vaxtlarda onu idarəmiz tərəfindən həllini tapacaq. Rəsmi qurum vəd verdi, qaldı bunu əməllə sübut etmək. Bunu isə zaman göstərəcək, odur ki, mövzunu diqqətdə saxlayacaq. Höfsan qəsəbəsinin sakinlərinin problemləri bitib tükənmək bilmir. Bizə məktubla müraciət edən sakinlərlə əməkdaşımız İlkin Abbas görüşüb. Gördüyünüz bu ərazi Suraxanı rayonu Höfsan qəsəbəsi Oktay Şabanov küçəsidir. Məhəllədə demək olar ki, hər evin qarşısında kanalizasiya sularını axıtmaq üçün qazılmış xüsusi çuxur var. Bu çuxurlar zaman-zaman sakinlər tərəfindən xüsusi nəqliyyat vasitəsi ilə təmizlətdirilir. Xüsusilə qış aylarında dolub daşan tullantı suları ətrafa dağılır, xoşa gəlməz görüntü ilə yanaşı pis qoxu da yaradır. Kanalizasiya yoxdur, neçə ildir burada yaşayırıq. Kanalizasiya yoxdur, yoldaşım da rəhmətə gedir. Bir aydan bir kanalizasiya tutulur, gətirib nə pul alırıq, pensiya alırıq, təqaid alırıq. Onu da gətirib bir aydan bir veririk 30 manat, 40 manat gəlir yenə də. Bizim xahiş edirəm, kanalizasiya problemimizi həll eləyəsiniz.
Ərazidə kanalizasiya xətlərinin mövcud olmaması sakinlərin işini əngələ salır. Onlar deyir ki, yağan yağışlarla birlikdə kəndin qara günləri də başlayır. Bu dəqiqə məndə dolub, 15 gündə 30 mat verib çəkdirmişəm, yəni dolub. Mümkün deyil, da, yəni dolur, torpaqdır, sürüşür, gəlir, dolur da, təmizlədirsən, yəni dolur yeri, tez-tez dolur. Vaxtı ilə var idi, lüklər də durub bəzi yerlərdə, yəni kanalizasiya sistemi, hamısı durub. O yolda təbii evlər düşəndə bizim kanalizasiyayı qoydular, 90-lı, neyse 93-də. 94-də təxminən bizdə kanalizasiya yox oldu. Yox vəziyyətinə düşdük. Bu küçənin sakinləri ilə söhbətləşən zaman məlum oldu ki, onların problemi kifayət qədərdir. Ərazidə yaşayanların ən çox gileyləndiyi problemlərdən biri də axşam saatlarından etibarən Oktay Şabanov və ətraf küçələrin zülmətə qərq olmasıdır. İddialara görə əvvəllər ərazidə işıq dirəkləri olsa da, indi bir neçəsi çıxarılıb. İşıq dirəkləri də yoxdur, bu qaranlıqdır, bilinmir. Burada hansı evdə hara getmək lazımdır, gecə çıxa bilmirik çölə qaranlıqdan. Bizə işıq lazımdır, küçələrimizə işıq olsun, heç olmasa 5-6 yerdə. Oktay Şabanov küçəsinin sakinləri bir neçə dəfə oğurluq hadisəsi ilə də qarşılaşıblar. Oğurlar bu küçəyə necə deyərlər, qənim kəsilib. Sakinlər çarəsizlikdən gecələr məhəllədə keşik çəkdiklərini deyirlər. Müsahibim Rövzə Məmmədova da təxminən 2 həftə bundan öncə darvazasının önündə saxladıqları maşının naməlum şəxslər tərəfindən qarət edildiyini deyir. Səhər elə bir alatoran idi, belə. Maşının yanında oğlan içəri girib. Maşın buradaydı, darvazanın qabağında. Maşın burada durub. Oğlan içəri girib, şölə çıxıb ki, pul, sənət, tərzat yoxdur, heç nə yoxdur, götürüblər. Qaranlıqdır. Bura girmək mümkün deyil, inanırsan, burada adam öldürə, nə hadisə ola, heç kəs bilməz. Çox pisdir. Mövcud problemlərlə bağlı Hövsan qəsəbə bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri Elburus Xəlilov, Oktay Şabanov və ətraf küçələrin işıqlandırılmasının tədbirlər planına uyğun olaraq 2019-cu ildən etibarən mərhələli şəkildə icra edildiyini bildirdi. Qəsəbənin kanalizasiya probleminə gəlincə, onu da Suraxanı rayonu İcra Hakimiyyəti rayon təsərrüfatı şöbəsinin müdiri Mehman Hüseynovla dəqiqləşdirdik. Şöbə müdiri sakinlərin yaşadığı küçənin çox böyük ərazini əhatə etdiyini və artıq qəsəbənin bir neçə məhəlləsində kanalizasiya sisteminin qurulduğunu bildirdi. Digər deməli kanalizasiya şəbəkəsinin qurulmasına ehtiyac olan hissənin eyni zamanda küçə işıqlarının quraşdırılması üçün rayon icra hakimiyyəti tərəfindən 2019-cu 23-cü illərin Bakı şəhər və ətraf qəsəbələrin sosial-iqtisadi inkişaf proqramına məsələ salınıb, öz əksini tapıb və yəni bu il və gələcək illər üçün həmin işlər tamamlanacaq. Kanalizasiya işi Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən yəni müəyyən layihəyə əsasən görüləcək. Küçə işıqları isə aidiyyəti qurumlar tərəfindən. Nə deyək, inanırıq ki, Hövsan qəsəbəsinin sakinlərinin yaşadığı problemlər tezliklə həllini tapmış olar. Biz də öz növbəmizdə sözü gedən ünvanı diqqətdə saxlayacağıq. Qonşudan qalma geri prinsipi növbəti sujetimizdə yer alıb. Belə ki, Hövsanla qonşu olan Türkan qəsəbəsinin üzümçülük safxozu yeni yaşayış masivinin sakinlərinin də problemi bir deyil, iki deyil. Xəzər rayonu Türkan qəsəbəsi üzümçülük safxozunun yüzlərlə sakini içməli susarıdan problem yaşayır. Ərazidə əhalinin sayının artması suya olan tələbatı kəskin şəkildə artırıb. Ərazidə su xətləri mövcud olmadığından sakinlər elə bu səbəbdən də quyu sularından istifadə edir. Suyumuzu versinlər, işlədək. Qutar getdi, mənim sözüm birazandı. Gündəli içməli suyumuzda 6 manat mən suya pul verirəm. Hər gün su alıram, pul verirəm. Mən ona da çatdıra bilmirəm bu suyu da. Mən suyu şəhərdən gəlir bizə suyu. Susuz qalırıq biz. Bizim suyumuz yoxdur, şikayətimiz sudandır. Ona görə ki, biz neçə illərdir quyu suyu içirik, hangi dövrdə yaşayırıq görən biz. Ümumi içməli suyumuz yoxdur, quyudan çıxardırıq biz, quyudan duzlu su. Ona görə xəstələnirik, hamımız nə vəziyyətdir. Sakinlərin həyətində olan quyudan çıxan şorlu su nəinki içməyə, hətta məişətdən istifadəyə də yararsızdır. Həmçinin şirin su qıtlığı sakinlərin kənd təsərrüfatı işləri ilə də məşğul olmalarına mani olur. Vəziyyətə təkcarə əlavə xərc edərək maşınlarla şirin su gətizdirməkdir. Biz neçə ildir ki, burada susuzuq, duzlu su içməkdən ta ölmüşük. Duzlu su ilə valla bütün gəlin gedək evimizə, çaydanlarımıza bax. Hamısı bu qatdığında daşdır. Uşağım xəstədir, deyə ay mama, bu nədir belə? Şişəsdə oturub qalyası qədər. Mən pulla su almaqdan ta bura yox, bura yığılmışıq. Bizim suyumuz yox.
Əsas da hər şeyi həll eləyən sudur da. Su olmayanda qabaq kanal suyu gəlirdi. Kanal suyundan istifadə edirdi. Da qəşəng ağaclarımız var idi həyətimizdə. Kənd yerində yaşayırıq da göy-göyərtimiz olmalıdır. Mal heyvan saxlamalıyıq. Nə şəhərik, nə kəndik. Türkan qəsəbəsinin sakinlərinin problemi bununla da bitmir. Belə ki, olduğu ərazidə yüzlərlə ev olmasına baxmayaraq küçələr hələ də atsızdır. Küçələrin atsız olması bura çağırılan təcili tibbi yardımın və taksinin həmin əraziyə gəlib çıxmamasına şərait yaradır. Bu fakt isə öz növbəsində ünvansız küçələr problemini gündəmə gətirir. Göründüyü üçün burada küçə adı, mənzil, döngü adı yoxdur. Yəni kətdə ünvan tapmaq qeyri-mümkündür. Təcili yardım yəni bura gələndə biz çıxırıq, məcbur çıxırıq dənizin qırağına ki, təcili yardım maşını minək, ünvanı problemi göstərək. Mənim qızım Şəhsdir. 35 yaşı var. Sudurqa tutub bunu, mən küçənin adını tapa bilməmişim. Gecə saat 3-də qadın xeylağı qalmışam bu küçələrdə. Demişəm, gəl filan marketin yanına, oradan dönün, nə bilim, sağa, sola, gəl burada. Axırda yoldaşım gəlib çıxıb, gətirmiş yevə uşağa baxıb. Mövcud problemlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Anar Cəbrayıllı 2021-ci ilin sonuna qədər sözügedən əraziyə su borularının çəkilməsinin planda olmadığını qeyd etdi. Massivin atsız küçələr problemi ilə bağlı Xəzər rayon icra hakimiyyətinə münasibət bildirərək qeyd etdilər ki, küçələrin adlarının verilməsi layihəsi hazırlanıb və Bakı şəhər icra hakimiyyətinə təqdim olunub. Müvafiq tapşırıqlar əsasında yaxın zamanda küçələrin adları təyin ediləcək. Odur ki, hadisələr deyildiyi kimi cərəyan edər və sakinlərin haqlı narazılığı yaxın zamanda aradan qalxmış olar. Tərtər rayonunun Köçərli kənd sakini Məhəmməd Abdullayevin də evi Ermənistan silahlı qüvvələri tərəfindən atılmış top mərmiləri səbəbindən qəzalı və yararsız vəziyyətə düşənlər sırasındadır. Zərər çəkmişlə Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyev görüşüb. Vətən müharibəsi günlərində düşmənin mülki əhaliyə indirdiyi zərbələrdən ziyan görən şəxslərdən biri də Tərtər rayonunun Köçərli kənd sakini Məhəmməd Abdullayevdir. Onun yaşadığı evin həyətinə düşmənin 2 top mərmisi düşüb. Mərmilərdən biri evinə, digəri isə tövləsinə böyük miqyasda ziyan vurub. Məhəmməd Abdullayev müharibədən sonra evinə baxış keçirən komissiyanın işindən narazıdır. Müharibə qutarandan sonra komissiyadan gəldilər, baxış keçirdilər. Mənim qırılan, dağılan əşyalarımın heç birini yazmadılar, qeydiyyata almadılar. Əşyalarımız, bütün mebelimizdir, stuldu. Və əlavə evin remont üçün aldığım bütün əşyalar hamısı burada qırıq, darmadağındır. Heç biri yaralı vəziyyətdə deyil. Evinin təmir olunacağına söz verilsə də, Məhəmməd Abdullayevin ailəsi aylardır gözləmə vəziyyətində qalıb. Qış aylarını uçuq sökük evdə keçirən şikayətçiyə indiyə qədər evinin nə zaman təmir olunacağı ilə bağlı heç kim dəqiq məlumat verməyib. Neçə aydır gözləyirik, hələ gəlib maraqlanan yoxdur. Ki, bir görək bunların başına nə gəldi, bunların evi ilə, eşi ilə heç birimizdə maraqlanmırlar. Biz öz növbəmizdə Tərtər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Məhəmməd Abdullayevin adının evi təmir olunacaq vətəndaşların siyahısında olduğunu dedilər. Qurumdan onu da bildirdilər ki, məsələnin tezliklə həll olunması üçün təmiri icra edən şirkətin nümayəndəsi ilə söhbət aparılıb və vətəndaşın evinin tezliklə bərpa olunacağı cavabı alınıb. O ki, qaldı Məhəmməd Abdullayevin komissiyanın işindən narazılığına, onun təkrar baxış tələb etmək hüququ var. Verilişimizi xoş xəbərlə bitirmək istərdik. Belə ki, Azərsu Açıq Səhmdar Cəmiyyəti Neftçala rayonunun içməli sudan əziyyət çəkən kənd və qəsəbələrində yeni layihənin icrasına başlayır. Layihə 12 yaşayış məntəqəsini əhatə edəcək. Azərsu Açıq Səhmdar Cəmiyyəti Neftçala rayonunun içməli sudan əziyyət çəkən kənd və qəsəbələrində yeni layihənin icrasına başlayır və layihə 12 yaşayış məntəqəsini əhatə edir. İndiyədək bu yaşayış məntəqələrinin içməli su təchizatı modul tipli su təmizləyici qurğular hesabına aparılırdı. Qlobal iqlim dəyişikliyi nəticəsində Kür çayında suyun azalması və Xəzər dənizi suyunun çay istiqamətində axması səbəbindən ilin isti dövrlərində həmin qurğuları xam su ilə təmin etmək mümkün olmur. Yeni layihəyə əsasən rayonun 5 kəndini içməli su ilə təmin etmək məqsədi ilə 450 mm diametrli polietilen borularla 11 km uzunluğunda magistral su kəmərinin tikintisi nəzərdə tutulub.
Eyni zamanda yeni çekilecek magistraldan kentlerdeki modul tipli su təmizləyici qurğulara qədər 6 kilometr uzunluğunda paylayıcı su xətləri çekilecek. Yaradılacak yeni infrastruktur ötən il istismara verilmiş Şirvan-Muğan qrup su kəmərindən Neftçala şəhərinə çekilmiş magistraldan təmin olunacaq. Mir Qurbanlı və Həsənabad kəndlərinin, həmçinin Qoltuq məhəlləsinin su təchizatı Neftçala şəhərinin şəbəkəsi hesabına aparılacaq. Bu məqsədlə şəhərin şəbəkəsindən həmin kəndlərə 5,7 kilometr uzunluğunda yeni xətlər inşa olunacaq. Şirvan-Muğan qrup su kəmərindən Neftçalaya çəkilmiş magistral kəmərin marşrutu boyu yerləşən Uzun Babalı, Mirzə Qurbanlı, Tatar Məhlə və Abaslı kəndlərinə isə içməli su birbaşa magistraldan veriləcək. Bu kəndlərdəki modul tipli təmizləyici qurğuların təmiz su anbarına qədər ümumilikdə 3,8 kilometr uzunluğunda yeni xətlər çəkiləcək. 7 yaşayış məntəqəsində tikinti quraşdırma işlərinin 45 günə, digər 5 yaşayış məntəqəsində isə 75 günə başa çatdırılması planlaşdırılır. Layihə üzrə nəzərdə tutulan işlər yerinə yetirildikdən sonra 12 yaşayış məntəqəsinin 20 minə qədər sakini dayanıqlı və keyfiyyətli içməli su ilə təmin olunacaq. Layihə icra olmayan digər kənd və qəsəbələrdə isə əhali maşınlarla daşınan su ilə təmin olunacaq. Bu məqsədlə maşınlarla daşınan su həmin kənddəki mövcud modul tipli təmizləyici qurğuların təmiz su çənlərinə boşaldılacaq və buradan ümumi istifadə üçün quraşdırılmış bulaqlara ötürüləcəkdir. Qeyd edək ki, son illər müşahidə olunan qlobal iqlim dəyişmələri nəticəsində Kür çayında suyun səviyyəsinin azalması Neftçala şəhəri, həmçinin rayonun 38 kənd və qəsəbəsinin içməli su təchizatında ciddi çətinliklər yaradıb. Yaranmış problemin aradan qaldırılması məqsədilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən Şirvan-Muğan qrup su kəmərindən Neftçala rayonuna 2 magistral su kəmərinin tikintisi layihələndirilib. Bu kəmərlərdən biri Neftçala şəhərinin, digəri isə rayonun kənd və qəsəbələrinin su təminatı üçün nəzərdə tutulub. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları poçt ünvanımıza göndərə bilərsiniz. Həmçinin 055 510 0202 qaynar xəttimiz də şikayətləriniz üçün açıqdır. Sağ olun, salamat qalın.